Azərbaycanda iyul ayının 20-si və 21-i Qurban bayramıdır. Bayram günlərində qurbanlıq heyvan kəsimi və saçının kütləvi şəkildə toplaşmadan rahat həyata keçirilməsi məqsədilə ölkə üzrə 88 ünvanda məntəqələr təşkil olunacaq. Həmin satış məntəqələrində baytarlıq nəzarətindən keçmiş və sanitar gigiyenik tələblər gözlənilməklə kəsilmiş qurbanlıq heyvanlar sifarişçilərə təqdim olunacaq. Bununla yanaşı regionlarda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmaqla səyyar heyvan kəsimi çadırları da quraşdırılacaq. 53-də həm kəsim, həm satış xidmətlər göstəriləcək. Deməli 18-də satış, deməli yalnız satış olacaq. 17-də isə kəsim xidmətləri göstəriləcək və mən qeyd eləmək istəyirəm ki, bununla bağlı olaraq artıq bütün ünvanlar deməli media vasitəsilə ictimai təqdim olunub. Eyni zamanda agentliyin afsa.gov.az saytında vətəndaşlar daxil olaraq həmin kəsim və satış ünvanlarının deməli dəqiq ünvanlarını əldə edə bilərlər. Satış şəbəkələri də prosesə aktiv şəkildə cəlb olunur. Bu nədən ibarətdir? İlk növbədə soyuducu infrastruktura malik olan satış şəbəkələri belə deyək də vətəndaşlara Qurban bayramından bir neçə gün əvvəl sifarişlərini götürməklə Qurban bayramı günü onlara həmin sifarişlərə əsasında qurbanlıq heyvanlarının ətini, cəmdəyini çatdıracaqlar. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Qurban bayramı günlərində vətəndaşların seçim imkanlarını artırmaq və sıx toplaşmasının qarşısını almaq məqsədilə qurbanlıq qoyunların onlayn satış yarmarkası təşkil olunacaq. Yarmarka Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejimində tətbiq etdiyi qaydalara uyğun olaraq keçiriləcək. Eyni zamanda qeyd etmək istəyirəm ki, yarmarkanın təşkil olunması zamanı fəaliyyət göstərən xidməti personal xüsusi maska və əlcəklə təmin olunacaqlar. Eyni zamanda satış məntəqələrində vətəndaşlar arasında sosial məsafənin qorunmasına xüsusi nəzarət ediləcək. Qurbanlıq qoyunlarının onlayn sifarişi üçün xüsusi portal yaradılıb. Qurbanlıq.kənddən.az satış portalı 16 iyul tarixindən etibarən vətəndaşların istifadəsinə veriləcək. Kənd Təsərrüfatı Nazirliyi və Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi vətəndaşlara Qurban bayramından bir neçə gün əvvəl qurbanlıq heyvanları onlayn şəkildə sifariş etməyi, həmçinin ticarət şəbəkələrinə əvvəlcədən müraciət edərək baytarlıq nəzarətindən keçmiş və bayram günlərində kəsilmiş sağlam qurbanlıq heyvan cəmdəklərini əldə etməyi tövsiyə edir. Bakıda bir stasionar laboratoriya, regionlarda isə sınaq laboratoriyaları tam hazır vəziyyətə gətirilib. Həmin laboratoriyalar bayram günlərində gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəklər. Bununla yanaşı səyyar laboratoriyalar satış məntəqələrinin ətrafında təşkil ediləcək. Satışa gətirilən bütün heyvanlar həkim baxışından keçirildikdən sonra satışa buraxılacaqdır. Həmin heyvanların üzərində onun müşahidə edici sənədi yoxlanılacaq. Bu sənəd onun sağlamlığı haqqında olan bir sənəd olacaqdır. Heyvan kəsimindən öncə baytar həkim tərəfindən orqanoliptik müayinə aparılacaq. Bununla yanaşı heyvan kəsildikdən sonra da onun daxili orqanlarına, cəmdəyə ümumi baxış keçirilərək satışa icazə veriləcəkdir. Qeyd edək ki, vətəndaşlar bayram günlərində saat 08:00-dan 20:00-ədək qurbanlıq heyvanları satmaq, almaq və ya kəsdirmək üçün satış məntəqələrinə yaxınlaşa bilərlər.